Fransada yaşayan Azərbaycanlı tədqiqatçıların Qarabağ səfəri davam edir. Əslən Təbrizdən olan soydaşlarımız Ağdamdan sonra işğaldan azad edilmiş Şuşa şəhərinin tarixi məkanları və əsrarəngiz təbiəti ilə tanış oldular. Onlara 30 ilə yaxın işğal dövründə Şuşadakı tarixi binaların, məscidlərin, abidələrin erməni vandalizminə məruz qalması ilə bağlı məlumat verildi. Qonaqlar hazırda burada geniş miqyaslı bərpa quruculuq işlərinin görüldüyünün də şahidi oldular. Şuşa şəhər mərkəzi meydanında Azərbaycanın tanınmış şəxsiyyətləri Natavan, Bülbül və Üzeyir Hacıbəylinin güllələnmiş heykəllərinin acı tarixindən bəhs olundu. Daha sonra Xurşudbanu Natavanın evi, Xan Qızı Bulağı və Qala Divarları ziyarət olundu. Qonaqlar Molla Pənah Vagifin Muzey Məqbərə kompleksində və Cıdır düzündə də oldular. Həqiqətən çox gözəldir. Şuşa çox gözəldir. Mən bilmirdim, həqiqətən fikir eləmirdim ki, gələn bu tezlikdə buranı görəm. Vəli gördüğümdən çox sevinirəm. Ondan sonra o vandalistimlər məni çox gördüklarım. Həqiqətən incidir və bu nişan verir ki, ermənilər özləri bilirdilər, heç zaman bura onlarınki dəyir, onlarınki də olmayacaq. Ona görə o vandalizmləri orada yaradıblar, vurcuda gətiriblər. Və mən həqiqətən o adamlar üçün deyirəm, yenə həmişə burada qədəm vuranda onların zəhmətlərinə, onların burada döyüşlərinə bu gözəl təbiəti, bu gözəl Şuşadayıq biz. Mən onların ruhlarının şad olsun. Əsas məqsəd dərbağə bizim milli ordu, Azərbaycanın milli ordusunun qələbələrin, əsərlərin yaxından görməkdir. İşqal olmuş torpaqlarımızın azad olmasının öz gözümüzlə yaxından görüb və onu ayrı millətlərə, ayrı ölkələrə tanıtdırmaq üçün bir yaddaşlar götürmək və o əsasda demək olar ki, bu səfər bizim üçün böyük bir xatirə olur və onun üstündə eləyə bilirik, çoxlu dokumentlər yaradaq. Fransada yaşayan Azərbaycanlı tədqiqatçılar Şuşadan sonra Füzuli şəhərinə yola düşdülər.